qəzalardan danışacağıq və bu qəzaların ən çox olduğu yollardan danışacağıq. Baxaq, bunu kim nəzarətə götürəcək, necə olacaq, bundan sonra qəzaların sayı azalacaqmı? ...2018-ci il ərzində Bakı şəhər üzrə 619 yol nəqliyyat hadisəsinin qeydə alındığı fakt nəticəsində 212 nəfər həlak olmuş, 529 nəfər isə müxtəlif xəsarət almışdır. Yol qəzalarının sayında, eləcə də təlafat hallarında azalma müşahidə olunsa da, bu hadisələrin əksəriyyəti eyni ərazidə baş verir. Yol polisi artıq həmin küçə və prospektləri müəyyən edib. Baş vermə yerinə görə hadisələr ən çox Ziya Bünyadov, Heydər Əliyev, Azadlıq, Qara Qarayev, Neftçilər Nobel prospektlərində, eləcə də Şəhər şosesi, Bakı-Mərdəkan şosesi, Mərdəkan-Buzovna yolu, Bakı-Dairəvi və Salyan yollarında və ölkənin əhəmiyyətli magistrallarında qeydə alınır. Məhz bu amilə görə Azərbaycan yollarında ən çox qəzaların baş verdiyi yerlər nəzarətə götürüləcək. Həmin yollarda qəzaların aradan qaldırılması üçün interaktiv xəritə hazırlanacaq. Ekspertlər deyir ki, bundan əlavə həmin istiqamətlərdə obyektiv və subyektiv qəza səbəbləri də müəyyən olunmalıdır. Hadisələrin hansı səbəbdən baş verməsi müəyyən olunmalıdır. Yəni, o sürücülərin təqsiri ucundandır, piyadaların və yaxud da sərnişinlərin 100 yol nəqliyyat hadisəsində 250 səbəb və amil düşür. Ona görə o səbəbləri dəqiq müəyyən olunandan sonra onu aradan qaldırmaq olar. Qəzaların analizi zamanı ortaya çıxan digər maraqlı məqam hadisələrin baş vermə intervalı və saatı ilə bağlıdır. Belə ki, yol nəqliyyat hadisələri əsasən günorta saat 13-dən 18-ədək, gecə saatlarında isə 20-dən 24-ədək qeydə alınır. Mütəxəssislər deyir ki, kompleks tədbirlər həyata keçirilərsə, illik qeydə alınan hadisələrin statistikasında 30%-ədək azalma əldə etmək olar. İndi əgər o qəzalıq vəziyyətini, yəni topoqrafik analizdə hadisə ocaqlarını müəyyən edib, onların qarşısını almaqdan ötəri yeni tədbirlər sistemi hazırlanmalıdır. Yol infrastrukturunun özündə hansısa dəyişikliyin edilməsi kimi işlər həyata keçirilməlidir. Sürətdə o sərt döngələr olan yerlərdə, sürət həddi kifayət qədər yüksək olan ərazilərdə qeyd etdiyim kimi qəza şəraitinin yaranmasının səbəb ola biləcək amilləri heçə endirilsin. Ekspertlər deyir ki, paytaxt kimi bölgələrdə də qəza təhlükəsi olan yollar kifayət qədərdir və həmin yol və magistrallarla da bağlı işlər görülməlidir. Digər problem isə nişan çatışmazlığı ilə bağlıdır. Bizim küçələrdə 3500-dən çox nişan hələm çatışmır. Zəruri yol nişanları yoxdursa, təbii ki, həmin yollar bu bizim sürücülər üçün və yol hərəkətinin digər iştirakçıları üçün potensial təhlükədir. Təklif edilən yeniliklər 2019-2023-cü illəri əhatə edən yol hərəkətinin təhlükəsizliyi dövlət proqramına daxil olan işlərdən sayılır.